Salam hörmətli izləyicilərimiz. Bu gün mən sizə belə bir 3 otaqlı ev təqdim eləyirəm. 2 nömrəli məktəbə, 9 nömrəli məktəbə yaxın bir yerdə yerləşir. Biz daxil olaq evimizin içərisinə. Bax, bura girəndə bax burada belə bir mətbəxi var. Mətbəx mebeldə qalmaq şərti ilə satılır. Və belə bir otağı var. Yəni girəndə otağa girirsən. Hörmətli izləyicilərimiz, evimiz əşyalı satılır. Burada belə bir otağı var. Bu bizim üçüncü otağımızdır. Evimiz əşyalı satılır. Qiyməti 35.500 manata. 35.500 manata təklif olunur. Sağ olun, kanalımıza abunə olmağı unutmayın.